Çar şəhərin ən möhtəşəm abidəsi Şirvanşahlı Sarayıdır. Bu saray kompleksi 1420-ci ildə tikilməyə başlanmış və 30 ilə hissə-hissə tikilib başa çatdırılmışdır. Kompleks onlarla otaq, divanxana, məscid, türbə, ovdan və hamamdan ibarətdir. Dəniz sahilinə yaxın yerləşən Qız Qalasını da tarixi şəhər qədimdir. Bu yaxınlara qədər qalanın 12-ci əsrdə tikildiyi iddia edilirdi. Lakin tarixçisi daxil olan araşdırmaların nəticəsində məlum oldu ki, qalanın tarixi daha qədim dövrə gedib çıxır. İndi bəzi alimlər onun 5-6 əsrə aid olduğunu deyir. Qız Qalası yaxınlığında yerləşən Məhəmməd Məscidi dövrümüzə qədər gəlib çatmış ən qədim məscidimizdir. Məscid daşlarına həkk edilmiş yazılar bəlli olur ki, o 12-ci əsrdə tikilmiş Məhəmməd Məscidini xalq arasında sınıq qala məscidi də deyirlər. 1723-cü ildə Bakı şəhəri Rus ordusunun tərəfindən top atışı tutularaq mərmi məscidin minarəsində zədələnmişdi. Lakin zədəyə baxmayaraq minarə uçmamışdı. Məscidin möhkəmliyini nümayiş etdirmək məqsədilə şəhər əhalisi uzun müddət minarəni təmir etməmiş və məscid sınıq qala adlandırılmışdı.